Rusiya Xarici İşlər Nazirliyi Ukraynadakı səfirlik və konsulluqların işçilərinin optimallaşdırılmasına qərar verib. Bu barədə Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova mətbuata bildirib. Onun sözlərinə görə, Rusiya, Kiyev və digər ölkələrin mümkün təxribatları səbəbindən belə bir addım atıb. Kiyev rejimi və ya üçüncü dövlətlərin mümkün təxribatlarından ehtiyat edərək, əslində Rusiyanın Ukraynadakı xarici nümayəndəliklərinin işçilərinin müəyyən qədər optimallaşdırılması barədə qərar qəbul etdik. Diqqətinizə onu da çatdırırıq ki, səfirliklərimiz və konsulluqlarımız öz əsas funksiyalarını yerinə yetirməyə davam edəcəklər. Diplomatın sözlərinə görə, Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Avstraliya və Kanada səfirliklərinin boşaldılması qərb ölkələrinin Ukraynada hazırlanan hərbi əməliyyatlarından xəbərdar olduğunu göstərir. Zaxarova Washington və Londonun respublika daxili proseslərə böyük təsirini qeyd edib. Amerika Birləşmiş Ştatları da Kiyevdəki səfirliyini boşaltmaq niyyətindədir. Dövlət Departamenti bugün diplomatların Kiyevdən təxliyəsini rəsmən elan edəcək haqqında məlumatlar var. Bildirilir ki, çox az sayda Amerika Birləşmiş Ştatları diplomatı Ukraynada qalacaq. Onlar isə Polşa sərhədinə yaxın əraziyə köçürüləcək. TAS məlumatı şərh etmək üçün Dövlət Departamentinə rəsmi sorğu versə də hələlik cavab yoxdur. Qeyd edək ki, bundan öncə Amerika Birləşmiş Ştatları prezidentinin Milli Təhlükəsizlik üzrə müşaviri Jake Sullivan vətəndaşları 24 və 48 saat ərzində Ukraynanı tərk etməyə çağırmışdı. O, həmçinin Amerika Birləşmiş Ştatlarının Kiyevdəki diplomatlarının sayının da ixtisar ediləcəyini təsdiqləmişdi.